bütün deməli Ukrayna ilə həmsərhəd olan ölkələrdəki səfirliklərimiz, onların Xarici İşlər Nazirləri vasitəsilə mütəmadi hamısı ilə əlaqələr saxlanılır və alternativ olaraq həmin o ərazilərdə yaxın olan vətəndaşlarımız varsa, kimlərsə istənilən halda bu yolu seçiblərsə və həmin o keçid məntəqələrindən Ukraynanı tərk edən vətəndaşlarımız üçün əlavə yardım edilir və əlaqələndirmə həyata keçirilir. Belə ki, Moldova 2 sərhəd keçid məntəqəsi vasitəsilə dünən gün ərzində 55 nəfər adam vətəndaşımız keçib, gecə saatlarında da həmin o istiqamətdən keçənlər olub. Artıq mən tədbirə gəlməmişdən öncə son statistika 100 nəfərdən artıq idi. Bu günləri də gün ərzində oradan keçənlər barədə gözləntilər var ki, yenə də keçənlər olacaq. Bizim səfirimiz Moldovanın müvafiq dövlət qurumları ilə bu məsələləri razılaşdırıb və oradan Azərbaycan vətəndaşları üçün keçid məntəqələrindən hər hansı bir əlavə deməli formallıqlar tələb olunmadan PCR testləri, siz bilirsiniz ki, indi 4 həsərlərini keçərəndə kifayət qədər çox formallıqlar var. Sadələşdirilmiş formada Moldova ərazisinə keçid təmin edilir. Eyni zamanda o məlumatlar da rəsmi olaraq saytlarda verilib. Moldovadakı bizim səfirliyimizin əlaqə nömrələri ki, vətəndaşlarımız əlaqə saxlayıb, həm özləri barədə məlumat versinlər və hər hansı bir yardımlara ehtiyacı varsa müraciət edə bilsinlər. Mən onu da qeyd etmək istərdim ki, dünəndən etibarən yəqin ki, məlumatlısınız ki, Moldovada xüsusi rejim tətbiq edib, eyni zamanda ilkin olaraq bir həftə ərzində Moldovada hava məkanını bağlayıb. Ona görə oradan indi orada keçən insanlar ilk növbədə orada yerləşdirilirlər və Moldovadan artıq Azərbaycana necə, hansı istiqamətdə dönmək imkanları araşdırılır.